الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، birinci babı qurtarmışdıq, eləmi sizlə? Ha? Ya sual cavab eləyək. Görə keçən dərsdən nə yadda qalıb? Qısaca olaraq yəni cavab veririk, ancaq təriflərlə. İbadət nə idi? Əlin, ancaq əl qal. Buyur. Allahın sevdiyi və razı qaldığı batili və xaricdəmək. Ha, aysa. Allahın sevdiyi razı qaldığı zahiri batin və batini, ha, söz və əməllər. Söz və əməllər. Aysa. Yaxşı, Quranda ibadət kəlməsi keçəndə nə qəst olunur? Ha, işin qarış. Allahı təkləşdirmə. Yaxşı, buna dəlil, Quranda ibadət kəlməsi keçəndə Allahı təkləşdirmə qəst olunur. Buna dəlil nə idi? Dəlil. Aha. Əhsən sənə, əhsən ana, əhsən. Yəni, müşriklər də Allaha ibadət edirdi, lakin onlar ibadətlərində Allaha şərik qoşurdular. Ona görə Allah onların ibadətini ibadət adlandırmadı. Yaxşı, bu kimin təfsiridir? İbn Abbasın, dedim. İbn Abbas deyir ki, Quran-ı Kərimdə, İbn Abbas kimdir? Turcuman Quran, Bahar, Suyut Rahimullah, Bahar deyir ona. Yəni, dəniz, sahabələrin dənizlərindən olub, yəni elmdə dəniz olub. Turcuman Quran, Quranın təfsirçisi olub. Allah Rasulü sallallahu aleyhi və səlləm ona neynidir? Dua etmişdi. Əmrisi oğluydu, Allah Rasulü sallallahu aleyhi və səlləm, Abbas radiyallahu anhunun oğluydu. Atası da sahabi, özü də sahabiydi. Yaxşı, ona dua etmişdimiş, Allahümmə fəqihu fiddin və allimhu təvil. Allahım onu dində fəqih et və ona təvili öyrət. Və nə demişdi İbn Abbas radiyallahu anhunə? Demişdi ki, yəni Quranda ibadət kəlməsi keçirsə nə qəst olunur? Təkləşdirmək. Yaxşı, ayə kimi dəlil kim deyər? Ayə. Ki, Quranda ibadət kəlməsi keçəndə, yəni, tohid qəst olunur. Yaxşı, biraz da asanlaşdırıram sualı. Yəni, Quranda Allah Azza və Cəllə müşriklərin ibadətinə ibadət saymır. Deyir, onların ibadəti ibadət deyil. Allah onlar da illə bu vəl xeyyur qəyyur. Yox, yox. Ha. Bilən əl qalır. Kafirun surəsindədir. Əhsən, əhsən. Kafirun surəsində. Bəli, bəli, əhsən. Deyir ki, ولا انتم عابدون ما اعبد احسنتم احسن ولا انتم عابدون ما اعبد siz də mənim ibadət etdiyimə ibadət etmirsiniz, yəni ibadət edən deyilsiniz. Amma onlar ibadət edirdilər. Amma Allah onların ibadətini ibadət adlandırmadı. Nəyə görə? Şirk var idi. Ortaq var idi ibadətdə. Yəni ibadət xalis kimin haqqıdır? Allah Azza və Cəllin haqqıdır. Ora qarışıq düşəndə nə olur? Allah ibadəti qəbul etmir. Yəni, ibadət batıl olur. Necə ki, Muhammed ibn Abdülvahab rahiməhullah başqa kitabların birində deyir ki, necə ki, dəstəmazsız namaz batıl olduğu kimi, tovhidsiz də ibadət nədir? Batıl. Heç dəstəmazsız namaz qılanın namazı qəbul olarmı? Xeyr. Hətta alimlər deyir ki, o bilməyərəkdən belə qılsa 10 ildə, 20 ildə, 60-80 ildə belə qılsa nədir? Namazı qəbul deyil onun. Bilməyərəkdən, dəstəmazsız, hətta bilməyərəkdən olsa belə. Bu məsələdə belə, yəni bu namazda dəstəmazsız namaz qılmaq məsələsində cahillik belə bilməməcək üzr deyil. Deyə kimsə bilməyərəkdən dəstəmazsız namaz qılıbsa nədir onun namazı? Batildir. Yaxşı, İslamın tərifi. İslam, buyur. Allaha tövbiqlə təslim olmaq. İtayətlə, boyun əlmə. Buyur. Sən şey. Allaha, yəni tövhidlə təslim olmaq. İtaətlə boyun əymək, şirk və şirk əhlindən uzaq olmaq. Ay, yaxşı, tohid nə deməkdir? Tohidlə Allaha təslim olmaqdir. Tohid nə deməkdir? Tohid, Allaha xas olan şeylərdə, Allaha təkləşdirmək. Ümumi olaraq Allaha xas olan şeylərdə Allaha təkləşdirmək. Allaha xas olan şeylər neçədir? Allaha xas olan şeylər. Hamı Alik dayı. Allaha xas olan şeylər neçədir? Üç. Ha, aslardır qarşı deyin. Rububiyyət,
Uluhiyyət adlı. Uluhiyyət adı səhv. Və tovhidin tərifi odur ki, Allaha xas olan şeyləri təkləşdirmək. Yəni yalnız onun haqqıdır o. O da nədir? Üç şeydə cəmləşib. Alim. Yəni o nədir onlar? Rububiyyət, uluhiyyət və ad və sifətlər. Bir yəni bir Bunu sual. buyurun. Bu sual bir dedim, sualı. Bəli. Cavabın sualını dediğim yani. Necə? Belki cevabın sualını dediğim. Sual verdiğim Bəli. üç sebep olabilir. Bəli. Evvel sözünü Deyir ki, Allahı, yəni tovhid nədir? dedim. Tovhid nədir? Tovhid Allaha xas olan şeylər Allaha təkləşdirməkdir. Tovhid nədir deyəndə deyir ki, tovhid Allaha xas olan şeylər təkləşdirmək. Yaxud deyəndə ki, Allaha xas olan şeylər neçədir? Biri 3. Rububiyyət, uluhiyyət, ad və sifətlər. Rububiyyət. Rububiyyət demiş nə idi? Allahın fellərini təkləşdirmək. Uluhiyyət qul özü, biz özümüz, öz əməllərimizi Allaha təkləşdirmək. Buna ibadət tövhididə deyirlər, deyil mi? Qula nisbətdə ibadət tövhididir, Allaha nisbətdə ilahiyyət tövhididir, uluhiyyət tövhididir, deyil mi? Aysa, uluhiyyət tövhididir. Yaxşı, ad və sifətlər tövhidi nə idi? Aysa, Allahın ispat etdiyini ispat etmək, inkar etdiyini inkar etmək. Yaxşı, o necə idi onun qaydası? Alim, Yox. Yəni, qayda necə idi inkar və ispatda ad və sifətlərdir? ispatta Aha, ispatta təfsilat. Aysa. inkar İnkarda ümumidir. Aysa. İspatda təfsilatdır, inkarda ümumidir. Nə deməkdir o? İspatda təfsilat, inkarda ümumi. Nə deməkdir? Nə fikir ver, Allahın nə qədər adları gəlib. Nə qədər sifətləri gəlib. Hər adı da hər bir sifətə dəlalət edir. Elə deyim, Allahın bir adı varsa, deməli həmin ad bir sifətə dəlalət edir. Misal üçün, Allah Ar-Rahman, Ar-Rahim, Məlik, yəni Məlik Yevmiddin, Məlik, Əl-Quddus, Əs-Səlam, Əl-Mümin, Əl-Əziz, Əl-Cabbar, Əl-Mütəkəbbir, Əl-Ğafur, Əl-Rahim, Əs-Səmi', Əl-Basir, nə qədər adlar, təfsilatla, Allah bax, mənaları nə deyirəm, rəhmətə hər şeyi əhatə eləyən, möminlərə rəhməti çatan, hər şeyin maliki, hər şeyin mülkə sahibi olanı, mütəkəbbir nə deməkdir? Təkəbbürə layiq olan, təkəbbürə layiq olduğu üçün qulların ehtiyaclarını ödəyir. Heç vaxt qoymaz ki, qulu ehtiyaclı qalsın. Baxın, bəzən mütəkəbbir adını insanlar düzgün başa düşmür. Mütəkəbbir adının yəni ləzimlərindən biri odur ki, heç vaxt qulunu möhtac qoymur. Çünki təkəbbürünə sığışdırmır ki, qulunu möhtac qoysun. Subhanallah. Görün, yəni nə qədər Rəbbimizin yəni uca sifətləri var. Bunlar hamısı nədir? İspat təfsilatla. Yaxşı, inkar nədir? Ümumi şəkildə. Yəni, leysə kəmislihi şey, Quran-Kərimdə, baxın, Quran-Kərimin yəni, mənhəcinə gedişatdır ki, onun mislində heç nə ola bilməz. Allahın mislində heç nə. Demədi, Allah ağac kimi, əstəxfirullah. Filan şey kimi, filan şey kimi deyil. Demədi, bu əslində nə olar? Allaha qadh olar. Allaha, yəni, onun şəninə aşağı naqisləşdirmək olar. Əgər bir-bir adlarını sahib nədənsə onu tənzih etsək, yəni, sən məlikə deyirsən ki, bir padşaha, bir vəzifəli şəxsi deyirsən ki, sən odun kimi deyilsən, sən stol kimi deyilsən, sən taxta, sən stəkan kimi deyilsən. Nə deyər o sənə? Deyək, sən mənə ələ salırsan, yoxsa yox. Amma bidət əhli Allaha belə tərif edir. Aydın mı? Aysa. Bu bizim keçən dərsdən qısaca olaraq. Yəni, yaxşı, keçən dərs götürmüşdük ki, həmçinin fələ tadribu lilləhil əmsəl, Allaha misallar verməyin. Elə mi? Yəni, Allaha misal, yəni Allahı nəyəsə bənzətməyin. Və ləm yəkun ləhu kufvan əhəd. Aleykum salam. Xoş gəlsin. Xoş gəlsin. Necə sizə deməli, Allaha misallar verməyin. Fələ tadribu lillə əmsəl. Həmçinin və ləm yəkun ləhu kufvan əhəd. Həmişə oxuduğumuz. Onun tayibə bərabəri yoxdur. Yəni, tayibə bərabəri yoxdur. Görürsünüz, deməli, o şey kimi deyil, bu şey kimi deyil, buna tay deyil, ona tay deyil. Dedi ki, umumən onun tayibə bərabəri yoxdur. Amma birdən şübhə gələrsə ortaya, misal üçün, desələr ki, Allahın övladı var, Allah Azərbaycə ilə inkar edir özündən onu. Deyir ki, ləm yəttəxiz sahibətən vələ vələdə. Deyir, o nə övlad götürməz, nə də zövcə özünü. Ona yaraşmaz da. Görürsən, şübhə gələndə təfsilatla inkar edir. Aydın mı? Misal üçün, Allah Azərbaycə ilə deyir, Allah yoruldu, Allah Azze ve Celle ne deyir? Deyir ki, Allahu la ilahe illa huvel hayyul qayyum, la ta'khuzuhu sinatun ve la nevm. Veyahut da dediler ki, yadullahi meğlule,
Allahın əlləri bağlıdır, yahudilər dedi. Allah Azərbaycan dedi ki, bəliyədəhu məbbusutatəni. İki, onun iki əli də açıqdır. İki əli də yumfiqu keyfə yaşa. İstədiyi kimi infaq edər. Görsən, əvvəl demədi əli açıqdır Allah. Ha, amma nədir? Onu inkar edəndə ki, ona naqisi nisbət edəndə nə nədir? Allah Azərbaycan onu inkar etdi. Yaxşı, tağut nə idi? Ha. Allahı Dinə. Tağut. O, desin İlham. Ha, dinə İlham. Tağut nə idi? Dinə. Tağut Allah'a ibadətdə Allah'a Allah'ın əvəzinə başqa ha. Nəyəsə ibadət olunursa o tağut. Şirk qoşmur. Sən misalla tağutdur. Bəli. Allahdan qeyri ibadət olunan hər şey nədir? Tağutdur. Ay sağ. Yaxşı, ən böyük tağut nədir? Şeytan. Şeytan ən böyük tağutdur, Aysan. Allahdan qeyri ibadət olunanlar hamısı nədir? Tağutlar. Yaxşı, İbn Qeyyim Rahimullahın tərifini demişdik. Deyər kimsə onu. Demişdik ki, tağutun tərifi. İləmül Müvaqqin kitabının əvvəlinə gətirir. İbadətdə, həddə aşanlar. Aysan, hər ibadətdə, itaətdə və tabiəçilikdə həddə aşılan tağutdur. Bax, tağut bu arada üç şeyi yadda saxlayırıq. Üç şey. Deməli, ibadətdə, itaətdə və tabiəçilikdə həddə aşılan yəni tağutdur. Bunun da özünün üç nəyi var? Yanaşma cəhəti var. Necədir o yanaşma cəhəti? Yəni, var, ibadət edən özü tağut olur. Allahdan qeyrisinə ibadət etdiyi üçün nə olur? Tağut olur. Və həmçinin ibadət olunan özü tağut olur. Əgər istəyirsə tağut olur. Əhsən. Demişdik, elə deyil mi? Demişdik. Aleykum, salam, xoş gəldiniz. Deməli, siz nə deyirsiniz? Deməli, Allahdan qeyri, deməli, ibadət olunur və razıdır o. Razıdırsə nə olur? Tağut olur. Hər hansısa pirdir, hər hansısa babadır, hər hansısa özünə seyid deyənlərdir. Ondan onu təzim edirlər. Onun əli ilə təsarruf edirlər. Yəni, ki, bu şəfa verir, bu nə bilim nə eləyir, bu nə bilim nə isə dəyişir. Bu nə bilim dua eləsə hər şey alt üstə olacaq, nə bilim nə olacaq. Ya, bu belə insanlar iddia və insanlar gəlib ondan nəsə diləyirlər və o da razıdır, o nə olur? Tağut olur. Amma razı deyilsə, tağut olmur. Burada tağut kim olur? İbadət edən. Yəni, o tağut götürmüş olur. Aydın mı? Misal üçün, İsa Peyğəmbərə ibadət edirlər, amma onlar razı deyil. Allah Azərcə İsa Aleyhisselam deyir ki, Ən təqul təlin nəsi təxiduni və ummiyə ilə heyni min dunillə. Peki, sən mi insanlara dedin ki, məni və anamı Allahdan qeyri iki ilah götürün? Ləqəd kəfərəlləzinə qalu innəllahə səhərisü sələsə. Peki, o kəslər ki, kafir oldular, dedilər ki, Allah üçün üçüncüsü. Üçü də ilahdır. Üçü də Allah dilər, istəxvallah. Yəni, bunlar nə olub? Kafirlərdir bunlar. Aydın mı? Amma İsa Aleyhisselam ondan nədir? Razı deyil. Məryəm Aleyhisselam ondan razı deyil. Və razı deyil olmasa nə olmur? Tağut sayılmır. Aydındır, qardaşlar. Yaxşı. Ayələri, demişdim, ayələri əzbərləyək. Elə deyilmi? Yəni, heç olmasa Azərbaycanca. Birinci ayəni kim deyəcək? Və xələqətül cinlər və insan... Yox, ərəbcə yox, ərəbcə yox. Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yox. Aysa, mən insanlar və cinləri yalnız mənə ibadət etmək üçün yoxdur. İkinci ayə... Ha, Elşən qardaş. Yaxşı, bir dənə ayə deyin. O, bir ayələrdən birini. Yetimin... Ha, dinə. Dinə əsə. Yox, tohid, əsas tohid hissəsi. Ondan qabaq nə idi? Allaha ibadət edin. Aysa, yalnız Allaha ibadət edin və ona heç nəyə şərik qoşmayın. Bildiyi peyğəmbərlər göndərdik ki, yalnız Allaha ibadət edin. Əhsən, bütün peyğəmbərləri... Allahdan çəkindirsin. Əhsən, yəni hər bir qövmə peyğəmbər göndərdik ki, yalnız Allaha ibadət çağırsın və tağutdan çəkindirsin. Aysa, yəni tağutu da dedik tağutdan nədir? Tağut nədir? Allahdan qeyri ibadət olanlar. Tağut nədir? Şeytan. Tağut nədir? İbadətdə, itaətdə, tabiəçilikdə həddi aşılan tağut. Yaxşı, sonra keçirik ikinci baba. Allahın izniyle. Deməli, bəb
Fadlu tevhid və mə yukəffiru minə zunub. Tevhidin fəziləti, tevhid elminin fəziləti və tevhidin günahlara kəffarə olması, günahları silməsi, yuması. Və tevhid elmi nədir? Allah haqqında olan elmə tevhid deyirlər. Tevhid Allahın haqqından danışan elmdir. Və ən fəzilətli elmdir. Və bu elm üçün peyğəmbərlər göndərilib. Kitablar nazil olunub. Belə deyilmi? Yəni, insanlar və cinlər bunun üçün yaradılıb. Necə ki, və mə xələqtu cinnə vəl insə illə liyəbudun. Mən insanlara cinləri yalnız mənə ibadət etsinlər deyə yaratdım. Deməli, yalnız ibadət etsinlər deyə yaratdım mənə. Deməli, məqsəd nədir? Tevhiddir. Elə insanlar var, subhanallah. Yaşayır 30 ildir, yaşayır 40 ildir, 50 ildir, 60 ildir. Amma qayəni bilmir ki, nə üçün yaranıb. Yəni, onun qayəsi nədir? Səhər işə getmək, yemək yemək, misal, arvad uşaq sahibi olmaq, işlə təmin olmaq və s-salam. Bilmir ki, nə üçün yaranıb. Amma məqsəd qayə nədir? Tevhiddir. İnsan yaranıb ki, ibadətdə Allaha təkləşdirsin, Allaha ibadət etsin. Yalnız ona yönəlsin, yalnız ondan kömək diləsin. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem nə deyir İbrahim? İbn Abbas'a öyrədir, nə deyir? Deyir ki, ya qulam, deyir ki, ey oğul, deyir ki, izə səəltə fəsəlilləh və izə stəəntə fəstəin billəh, deyir ki, istəyəndə yalnız Allahdan istə. Yardım deyən yalnız Allahdan yardım dilə. Bax, bəzi insanlar yox, sən evdən çıxır, problemi var. Deyir ki, kimsə mənim problemimi eşidəcək, biləcək və bilsin və mənə yardım etsin. O fikirdə olur. Amma düşünmür ki, aləmlərin Rəbbi onu bilir. Aləmlərin Rəbbi ona daha çox yardım edər. Daha çox ki, vətəvəkkəl alə əl-həyyilləzi lə yəmut. Deyir ki, sən daimi yaşayana, heç vaxt ölməyənə təvəkkül et. Sən səbəblərə yox, səbəbləri səbəb edənə təvəkkül et. Deməli, tevhid həqiqətən çox fəzilətli elmdir. Yəni, təsəvvür et ki, indi burada ayələri gətirəcək, yəni, müəllif rahiyyələr. Yəni, tevhidin fəziləti haqqında o qədər çox dəlillər, ayələr var ki, yəni, yəni həqiqətən çoxdur, yəni. Və müəllif gətirir ki, qovlilləhi tealə, əlləzin əmənu və ləmmi əlbisu imənhum bizulmin, ulaikə ləhumul əmn və hum muhtədun. Diqqət edin, bu, Ən'am surəsi 83-cü ayədir. 82 ayə 3-cü. Deməli, əlləzin əmən və ləm yəlbisu imanəhum bizulmin, ulaikə ləhumul əmn və hum muhtədun. İman gətirib, imanlarına zülm qarışdırmayanlar. Onlar üçün əmin-amanlıq və hidayət var. Alimlər deyilər ki, əmin-amanlıq həm dünyada var, həm axirətdə. Hidayət həm dünyada var, həm axirətdə. İnsanın tək dünyada yox, həmçün axirətdə də əmin-amanlığa ehtiyacı var. Əsl əmin-amanlığa ehtiyac nə vaxt olacaq? Axirətdə olacaq. Təsəvvür et ki, burada birdən kiməsə özünü yazıq göstərsən, kimsə sənin yardımına gələcək. Burada sənin qardaşın sənin yardımına gəlir. Burada sənin övladın sənin yardımına gəlir. Burada sənin zövcən və ya zovcun yardımına gəlir. Burada sənin anan, atan yardımına gəlir. Amma qiyamət günü kim olacaq yalnızda? Heç kim. Hətta hədislərin birində gəlib ki, yəni qiyamət günü kişi gəlib öz həyat yoldaşına deyəcək ki, zövcəsinə, deyəcək, sənin üçün necə ər olmuşam? Deyəcək ki, sən mənim üçün neymət kişi olmuşam, neymət ər olmuşam. Deyəcək, bax, mənə yardım et, kömək et. Vallahi, deyək, mən kömək sənə kömək edə bilmərəm. Qadın deyəcək ərinə, vallahi, mən sənə kömək edə bilmərəm. Həmçinin kişi də öz yoldaşına, həmçinin oğul da atasına deyəcək ki, mən sənə kömək edə bilmərəm. İnsana kömək elə nə olur? Onun əməlləri, onun tevhidi, onun imanı. Vallahi, əsl əmin-amanlıq, əsl yardım qiyamət günü lazım olacaq. Yəni, bu dünyada kimsə kömək edir, yardım edir. Yəni, kimsə əli uzanır. Amma o gün heç bir kəsdən kömək olmayacaq. Yəu məyəfirrul mər'u min əxihi və ummihi və əbihi və sahibətihi və bənihi. Deyir ki, o gün o insan anasından, atasından, övladından, zövcəsindən hamısından qaçacaq. Hətta deyəcək, nəslimi götürün. Hamı bir də bircə mənə toxunmayın. Bu mənada olan ayələr çoxdur. Əbəsə surəsində və həmçinin hansı surədə? Məariz surəsində və həmçinin çoxdur bu mənada olan ayələr. Ona görə insan gərək nəsin? Rəbbi ilə
olan münasibətin arasını düzəltsin. Ki, yəni Allah Azə və Cəllə də yəni ehfəzilləh yəhfəzuk. Necə ki, bayaq İbn Abbasın əsrində ki, Allahı qoru ki, Allahı qarşında topasan. Deyir ki, o kəslər ki, iman gətirər. Və bu ayəni təfsir edirik. O kəslər ki, iman gətirər. Və imanlarını heç bir zülüm qarışdırmazlar. Yəni, ulaikə ləhumul əmnu və hum muhtədun. Onlar üçün əmin-amanlıq və hidayət var. Deməli, əmin-amanlıq həm dünyada lazım olur, həm də axirətdə. Fikir verin, dünyada əsl əmin-amanlıq nə ilə əldə olunur? Tövhidlə. İman gətirir, imanlarına zülüm qarışdırmayan deyəndə burada qayda var. Bax, ərəb dilini bilənlərə fayda olsun. Əlləzinə əmənu və ləm. Deyir ki, o kəsə iman gətirər və inkar gəldi. Ləm. Ləm yəlbisu imanuhum bizulmin. Bizulmin. Deyir ki, imanlarına zülüm qarışdırmazlar. Zülüm sözü də qeyri-mənilikdə gəldi. Nəkira fi siyaqi nəfi. İnkar cümləsində qeyri-mənilikdə olan söz gəldi. Bu o deməkdir ki, əslində, bütün zülümlər bura girir. Yəni, bütün günahlar bura girir. Və sahabələr də bunu belə başa düşmüşdülər. Fikir verin, bugünkü gündə biz usul elmindən öyrənirik, qayda bilirik. Bənə görə başa düşürük bunu. Amma sahabələr o ayəyə mücərrəd baxanda bilirdilər. Birbaşa baxan kim onu görür, gör olan elmi nə qədər güclü olur. Onu gördülər, ya Rasulallah, bu ayə nazil olanda onlar sahabələrdən bəziləri, ya Rasulallah, biz batdıq. Biz həlak olduq. Çünki eyyunə ləm yazlim nəfsəhu. Bizdən kimdir özünə zülüm etməyən? Amma Allah Rəsulü sallallahu əleyhi və səlləm bizdən kimdir günah etməyən? Bütün kullu bəni Ədəmə xatta. Xeyrul xatta inə təvvabun. Yəni, Adəm övladının hamısı günah edən. Ən xeyirli günah edənlər günahdan sonra tövbə edənlərdir. Mən hamımız günah edir. Sahabələr dedi ki, ya Rasulullah, biz peyğəmbər deyirik, biz günah edirik. Biz onda bu ayəyə görə biz yəni həlak olduq. İki imanına zülüm qarışdırmayanlar üçün əmin-amanlıq və hidayət var. Amma biz neynəmişik? Zülüm qarışdırırıq. Allah Rəsulü sallallahu əleyhi və səlləm dedi ki, xeyr, bu sizin başa düşdüyünüz zülüm burada həmin zülüm deyil. Yəni günahlar deyil. Nədir? Şirk. Şirk yəni bir salih qulun Əlm təsmə'u qavla abdissalih İki, salih kişinin sözünü eşitməzdir, salih qulun sözünü. Yəni, kimin? Loğman əleyhissalamın. İki, innə şirkə zulmün azim. Öz oğluna nəsiyyət edir ki, ey oğlum, Allaha şərik qoşma. Həqiqətən, Allaha şərik qoşmaq nədir? Böyük zülüm. Allaha şərik qoşmaq böyük zülüm. Və buradan bir dəhlə qayda çıxır ortaya. Birdən bax, lüğəti bir, qayda ilə olan bir dəlil gələrsə ortaya. Hansı ki, sahabələr o dəlili gətirdilər. Və burada da hədis var, əsər var. Ziddiyyət təşkil edirsə, biz nəyə üstün götürürük? Hədisi əsərin nasını üstün götürürük. Hədisin əsərin nasını, dəlilini üstün götürürük. Əfki və qayda ilə, lüğətlə, qayda ilə onlar başa düşmüşlər, düz başa düşmüşlər. Çünki qayda var lüğətdə ki, qeyri-mənilik cümləsində, inkar cümləsində qeyri-mənilik gələrsə, ümumiliyə dəlalət edir. Yəni, bütün günahlar girir ora. Amma Allah Rəsulü deyir ki, xeyr, bütün günahlar girmir. Hansıdır burada? Şirkdir. Deməli, bax, görürsən, hədis, ona alimə deyir ki, dəlil nassi müqaddəmun alə dəlil ət-təlili. Deyir ki, nassi dəlil, yəni əsəri dəlil, təlili dəlildən daha üstündür. Yəni, bu faydan deyirəm ki, bəlkə, yəni usul elmindən öyrənən, ərəbdən öyrənənlər faydalansın. Aydın oldu məsələ, aydın oldu. Deməli, iman gətirib, imanlarına zülüm qarışdırmayanlar. Onlar üçün nə var? Əmin amma. Deməli, iman gətirib, imanına nə qarışdırmayan? Şirk qarışdırmayan. İmanına, tovhidinə, şirk qarışdırmayanlar üçün əmin amanlıq və hidayət var. Əmin amanlıq dünyada var, əmin amanlıq axirətdə var. Yaxşı, dünyada əmin amanlıq aydındır. Axirətdə əmin amanlığa dəlil nədir? Allah Azə və Cəllə Muhammed surəsində buyurur ki, deyir ki, وَالَّذِينَ قُتِلُوا فِي سَبِيلِ اللَّهِ فَلَنْ يُضِلَّ عَمَالَهُمْ سَيَهْدِيهِمْ وَيُصْلِحُ بَالَهُمْ Deyir ki, o kəslər ki, Allah yolunda öldürülüblər, şəhid olublar. Allah yolunda şəhid olanları deyir, əməllərini zayi etməyəcək. Deyir, onları hidayət edəcək. Bax, nə deyir? Ölüblər artıq. Amma öləndən sonra nə deyir? Nə edəcək? Hidayət edəcək. Deyir ki, سَيَهْدِيهِمْ وَيُصْلِحُ بَالَهُمْ Deyir ki, onların işlərini səhmana salacaq. Yəni, onlara əmin amanlıq verəcək. Və
Yəni öləndən sonra da insanın hidayətə və əminamanlığa ehtiyacı var. Əsl hidayət Sırat körpüsünün üstündə olan hidayətdir. Əsl hidayətə orada ehtiyac olacaq insan. Və həmin hidayət insan əslində İbn Qeyyim rahimullah Səfəmsə İğasətül Ləhvəndə deyir ki, deyir insan qiyamət günü Sırat körpüsündə necə getməyini bu dünyada bilir deyir. Nə deyir? Sırat körpüsünün üstündən necə getməyini bu dünyada bilir. Bu dünyadakən bilir. Necə bilir? Bir bax bu dünyadakı imanda getdiyi və. Necə gedirsənsə imanda, bil ki, qiyamət günü sıratın üstündə də elə gedəcəksən. Əgər burada gah namaz qırsan, gah tərk edirsən, Allah qorusun, gah belə, gah elə, deyir, orada da deyir, Allah qorusun, gah düşə bilərsən, gah gedə bilərsən və belə ola bilərsən. Yəni, bilirsiniz ki, insanlar hədisdə gəlib, Allah Rəsulü sallallahu əleyhi və səlləm ki, imanlarına görə müxtəlif şəkildə keçəcək. Bəziləri sırat körpüsünün üstündən ildırım kimi, göz qırpımında, bəziləri külək sürə, bəziləri çaparaq atlı kimi, yürüyərək, qaçaraq, sürünərək, hətta bəzisi sürüşəcək, tutacaq. Sürüşəcək, yenə tutacaq. Və sırat körpüsüncə olacaq, tükdən nazik, qılıncdan iti. Lakin bəzi əsərlər gəlib ki, bəzi əsərlər gəlib, o əsərlərdə gəlib ki, iman əhli üçün Allah böyüdəcək. İman əhli üçün Allah Azəvə Cəllə sırat körpüsünü böyüdəcək ki, onlar keçsinlər oradan, rahat keçsinlər. Yəni, fikir versin, hamısı nəyə bağlıdır? İmana. Hətta hədisdə gəlib ki, qarış bu qarış, addım bu addım. Yəni, insan bu dünyada necə imanda gedirsə, qiyamət günü sıratın üstündə o cürə keçəcək. İmanı güclü olanlar güclü tez keçəcəklər. İmanı zəif olanlar Allah qorusun. Yəni, münafiqlər necə olacaq? Allah Azəvə Cəllə hədis surasında onlar haqqında danışır. Deyir ki, Yəqulul münafiqunə vəl münafiqatü lillətin əmənun durunə nəqtəbis min nurikum. Deyir ki, o gün münafiq qadınlar, münafiq kişilər, münafiqlər kimdir? İki yüzlülə. Zahirdə imanlıdır, daxildə küfür əhli. Ve onlar deyir, iman gətirənlərə, sırat körpüsünün üstündən keçinə deyəcəklər, undurunə nəqtəbis min nurikum. Deyir ki, dayanın, biz də sizin nurunuzdan iqtibəs edək, götürək. Yəni, müminin əzaları nur saçacaq. Necə ki, hədisdə gəlib ki, deyir ki, İnnə ümməti yu'rafu yevməl qiyaməti qurran muhəccəlinə min ətəril vudu. Ümmətim qiyamət günü dəstəmaz üzvlərinin parlamağı ilə tanınacaq. Yəni, möminlərin əzaları nə olacaq? İşıq saçacaq. Münafiqlər qiyamət günü sırat körpüsünə buraxılacaq. Amma kafirlər birbaşa cəhənnəmə töküləcək. Və münafiqlər elə biləcəklər ki, ya diqqət edin, bax bu məsələyə bax, cəhənnəm bax belə quyu olacaq, bax belə. Və diqqət edin, bax belə bir quyu olacaq. Kafirlər töküləcək, onlar öz küfürlərinə görə müəyyən mərtəbələri, dərəkətləri tutacaqlar. Cənnətin dərəcələri var. Amma cəhənnəmin dərəkətləri var. Ona dərəcə demirlər, dərəkət deyirlər. Çünki aşağıdır o. Yəni, dibdə olacaq, aşağıda olacaq. Amma cənnət yuxarıda olacaq. Ona görə dərəcələri var cənnətin. Onlar dərəkətlərə töküləcəklər küfürlərinə görə. Amma münafiqlər, innəl münafiqinə fi dərkil əsfəli minənlar. İki münafiqlər cəhənnəm ən dibində olacaqlar. Nəyə görə? Çünki onlar Allah və Rəsulunu və möminləri aldatmaq istəyirlər ona görə. Amma özlərini aldatıblar. Deyir, onlar sırat körpüsünə buraxılacaq və gələcəklər hətta o quyunun ən dərin yerinə çatacaq ortaya. Ortaya çatanda yavaş-yavaş deyəcəklər ki, möminlərə dayanın. Bizim nurumuz yanır və sönür. Deyəcək ki, bax, dünyada ikən zahirdə imam var, daxildə yoxdur. Zahir parlayır, amma daxil nə olur? Qapqaranlıqdır. Eləcə də qiyamət günü olacaq. Zahirdə işıq saçacaq və birdən qapqaranlıq olacaq. İşıq saçacaq, qapqaranlıq olacaq. Onlar möminlərə nə deyəcəklər? Deyəcəklər, dayanın, bizim nurumuz bizə bəhs eləmir. Sizin nurunuzdan götürək biz. Möminlər, onlar bu dünyada möminləri aldatdığı kimi cəzəən vifəqa, müvafiq olaraq, onların etdiyinə müvafiq olaraq deyəcəklər ki,
ircu varakum feltemisu nura. Deyəcəklər, geri qayıdın, nuru orada tapacaqsınız. Və onlar inanacaqlar. Çünki qiyamət günüdür, Allahdan gün deyil. Yovmətubul əs-sərair. Həmin gün bütün sirlər ortaya çıxacaq qiyamət günü. Bir onlar qayıdacaqlar, həqiqətən. Allah Azəcə dedi ki, onlarla müminlər arasında bir divar düşəcək. Yəni, onlar baxacaqlar ki, daha getdi. Şu, buradan ona getdi, yox. Və deyir, əvvəldən gələnlər və geri qayıdanlar hamı toqquşub düz ortada, düz dibə töküləcəklər. Yəni, alimlər onun ayəni şəhərində gətirirlər. Düz dibinə. Və ki, ver əminamanlıq və gözəl nimətdir qiyamət günü. O möminlər sirat körpüsündən salamatçılıqla keçib gedəcək. Allah bizi onlardan əsin. Allah bizi sorğu-sualsız cənnətə düşənlərdən əsin. Deməli, Allah Azəcə Allah yolunda öldürənləri bir əməlləri zayi etməyəcək. Onları, yəni şəhid olanlar hidayət edəcək və işlərini sahmana salacaq. Deməli, hidayət, əmin amanlıq həm dünyada var, həm axirətdə var. Amma kimlər üçün? Tohid əhli üçün. İman gətir imanlarına zülm. Deməli, nə edəmək lazım İlham abi? İman gətirib və imana zülm qarışdırmamaq lazım. İmana zülm qarışdırmaq nə lazım ilkin qardaş? Tohidi öyrənmək lazım. Tohidi öyrən. İnsan tohidi öyrəndikcə bunu başa düşür. Və insan həqiqətən bütün cahilliklər, bütün günahlar, vallahi billahi tallahi, hamısı insanın cəhalətinə görə olur. İnsan nə qədər elm öyrəndikcə cəhalət ondan qalxır və insan elmə yönəlir, əmələ yönəlir. Və insan tohidə yönəlir, insan şirkdən uzaq olur. İnsan Rəbbinə bəsirət üzərində ibadət edir. Qul həl yəstəvi ləzinə yələmun və ləzinə lə yələmun. De ki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? İnnəmə yətəzəkkər ulul əlbəb. Bunu yalnız bəsirət sahibləri, ağıl sahibləri başa düşər. Ona görə insan nə qədər öyrənirsə, o qədər Rəbbinə yaxın olur. O qədər dünyada əminamanlığı artır. O qədər ahirətdə əminamanlığa. O qədər dünyada yəni onun hidayəti artır. O qədər ahirətdə onun hidayəti artır. Yaxşı. Bir ayə götürdük. Dedim. Bu qədər kifayətmi? Bəs bu qədər. Çox yormayım sizi. Allah sizə bərəkət versin. Allah sizdən razı olsun. Yavaş-yavaş götürək. Allah Azəcə hamımıza faydalı ömür versin. Allah sizdən razı olsun. Axir da'vana. Elhamdülillahi rabbil alamin. Subhanak Allahumma hamdik. Eşhedü en la ilaha illa ent. Estağfiruke ve töbüke. Sallallahu aleyhi ve sellem. Muhammedun aleyhi ve sellem.